Olmadı məhəllə. Başla. Salam əziz izləcilər. Bu gün mən sizə ə, odun toğrandırıcı barəsində məlumat vermək istəyirəm. Əsasda düşbəldə mufto barəsində. Video başlamışdan vaxtı məni istəyirəm ki, bu videoda dərtdən artıq çox danışıram. Çünki məcburam məlumat verdiyimə görə dərtdən artıq çox danışıram. 2-ci növbədə mufto nəyə görə dəyişilir? 3-cü növbədə Bu stol muftanı nəyə görə dəyişdəndə götürürsüz? Mufta dəyişmə şəyi yoxdur. Nəs nice, optionu stol düzəldir. Muftanı da götürürsüz, gəlirsiniz. Evə gələndə kim düşünürsüz? Görəsən bu muftan nəyə görə dəyişir? Yəqin kədim oldu. Yəni söhbətimiz sıfır. Odur doğranı düşbənim mufta və halısında. Ətraflı fiziki məlumat verəcəm. Həmişə olduğu kimi. Yenə deyirəm bu videoda çox danışacağam. Kimdə yəni marağında dəsə video baxacaq. Kimdə də marağı yoxdursa, əvvəldəki 10 saniyəyə saniyə baxar və başqa. Yenə yəni, kədər oldu. Yenədirəm. Yəni, bu video bilmələr üçündür. Əzətdəki planlar artıq bilir. Ona görə də çox da səbəb düz atmıram. Əmr iş olduğu kimi keçəyəyəm yəni, də əsas məsələ. Deməli, gördünüz kimi ə, 4 ədəd muftadı. İstəməki bu muftalarda olan problemləri sizə təqdim eləyib. Niyə ustalar muftanı dəyişirlər? Ən çox, yəni düşünən sual. Yəni öz özünüzün adam da düşünür ki, ya muftadır da, nə olub ki, muftaya nəyə dəyişinlər? Yəni nəyə görə dəyişirlər? İndi mən sizə ətraflı məlumat verəcəm ki, mufta nəyə görə dəyişinir. Deməli, burada gördüyünüz kimi, yəni, sökülmüş mufta var. İstirəm onu sizə yaxından təqdim edim, sonra isə söhbət edəyək. Deməli, gözün muftanın yuxarı hissəsi deyə, muftanın bu hissəsi deyəndə Bu hissəsinə diqqətlə fikir versəniz, muftanın ə, bu hissələri yiyilib, amma bu hissəsi yiyilməyib. Gördünüzsüz, bu isə yilan deyil. Amma qalan paroldiyan isə yılandır. Yəni bu o normaldır. Yəni bu da yiyici olmalı söhbət yəni yiyici niyə var deyə getmir. Sadəcə onlar burada mən sizə axırda deyəcəm ki, söhbət nədən gedir. Gördünüz ki, bu hissələr paroldiyir. Bura parılmır. Yəni mufta bu hissə işləyib, bu isə işləmir bunu boydaq qırağa. Burda da həmçinin bu hissə işləyib, bu isə işləməyib. Bunu boydaq qırağa. Burda da həmçinin bu hissələr işləyib, yəni işləyən hissələrdir, bu isə işləməyib. Gördünüz kimi, burada da həmçinin. Bu isə işləyib, burada da işlənmir. Yəqin ki, elə o o. Bunlar söktüyüm muftalardır. Bu muftaya da fikir versəniz, eyni vəziyyətdir. Bir balaca fərqlidir, amma eyni vəziyyətdir, görünüz kimi. İşləyən yerlər, işləməyən yerlər. Bu da yəni qırılıb sadəcə göstərməyə dönətür, yəni bunu da qoymuşam bura ondan da tanış olduq. İndi isə keçək obşi komplekt muftaya. Gördünüz ki, burada da mufta toy hissələri işləyib, bu hissə işləməyib. Qara yerlər işləməyən yerlərdir hissələrdir. Digər tərəfdə görürsüz. İşləyən yerlər, işləməyən yerlər. Yəni hamsını mən görsətirəm ki, cürbəcür hallar olur. Gördünüz kimi, burdan bu yana işləyib, burada işləməyib. Gördüğünüz gibi bura iş deyip, bura iş deyip. Bunu da koyduk kırağı Diğer mufta da indi mən təqdim Gördüğünüz gibi burada işlemiyip burdan buradan bu yana iş deyip. Burada da görürsüz işten yerler işlemeyen yerler Gördüğünüz kimi? Yəni mən bunu niyə göstərirəm? İndi mən sizə bir azdan təqdim etdiyim ə, səbəbə görə bunlar olur. Yəni mən indi hal-hazırda sizə hamısını təqdim etdim. Yəni olar mən təqdim etdiyim hissələr işləmir. Yəni ki, mufta normal işləmir. Mufta da normal işləməsə, mühərrikdə güc olmur. Rüqloka verirsiz, öz qaydası ilə hər şey vəхуд silindir poşunu dəyişmisiniz. Yenə yəni, yəni görürsüz, kötüədirirsiz, step dayanır, amma motor sönmür. Yəqin ki, adını oldu. Çep dayanır amma motor sönmür. Motorun gücü var amma çep getmir. Muftada, yəni buksavat edir. Yəqin ki, elədir. Bu nə səbəbdən olur? İndi mən sizə ətraflı məlumat vermək istəyirəm. Deməli, muftalar dəyişəndə, görünüşkən bu muftaya diqqətlə fikir versəniz, bunda o qədər görsənmir. Bu muftadama daha çox görsənir. Muftaya fikir versəniz, belədir, əyilmiş vəziyyətdədir, gördüyünüz kimi yəqin ki görsənir. Muftayının yəni, bu yan tərəfi yuxarıdadır, bu ucu hissəsi aşağıdadır. Belə də yəni düz deyil, normalda mufta belə düz olmalı idi, amma belədir. Gördüyünüz kimi. Mufta dalğa var idi. Yəqin ki ardını ol. Gördüyünüz kimi iki barmağının tutanda bilirik ki, mufta əyridir. Yəni bu nəyə görə oldu? Deməli, burada bir səhv var. Nə səhvi? Bunu necə deyim ki, yəni belə deməyim, söz kəs çıxmasın bəzi şeylərə fikir vermirik. Belə danışaq, heç kimin yana yəni, xətinə dəyməsin. Muftdanı dəyişirik, mufta dəyişiləndən sonra işlətir, sahibini təhlil veririk dəyəndə ustavlarımızdan götürə. Yəni yenə deyirəm, elə demək istəyirəm ki, yəni heç birinizin xətinə dəyməsin. Yəni bu adi bir şeydir, fikir vermədən olur. Yəni problem nədir burada? Problem odur ki, gördünüz ki, mufta alırıq, mufta dəyişilir, bu şayba dəyişilmir. Gördünüz ki, bu şayba elədir, mən dəyişdiyim şaybalardan biridir. Düzdür, tam görsənmsə ekran yaxınına gətirəsəm təyyəqin ki görsənər. Gördünüz kimi, belə yintilər varsa, belə yintilər varsa bunu taxmaq məsləhət deyil. Gördünüz kimi, belə yinti varsa, belə yinti varsa, belə yinti varsa, yəni bu atvəkayla ilişir. Gördünüz kimi stupenka var. Yəni bunu taxmaq məsləhət deyil. Niyə? Burda olan ə, döyülmüş hissələri görürsüz, sanki 3-cüyə oxşuyur. Bu hissələri görsən elə yəqin ki Bu hissələr məhz Muftanın bu hissəsidir. Yəqin ki, adını. Deməli, bu şaybanın oynadığı rol nədir? Çoxumuz bəzən bəlkə də bilirik, adicə sadə bir şeydi, yəni Kalenvanın başını durur və salan. Bunun yəni oynadığı rol Muftanı bu vəziyyətdə saxlamasın deyədir. Yəqin ki, adını odur. Yəni bu gördüyünüz kimi dalğadır burada görürsüz normal. Yəni ki, bu şaybanı bura taxılanda belə izah edim sizə. Bu şaybanı bura taxılanda gördünüz kimi mufta əyridir. Yəni kamera görsən. Bu şayba, təzə şayba mütləq taxılmalıdır. Qabaqcadan deyim, mufta dəyişilirsə, şaybası da dəyişilməlidir mütləq. Gördünüz ki, bu şayba bura qoyulanda üstünə sıxılandan sonra bu mufta düzdürür yəqin ki elə oldu. Yəni Muftanın oynadığı rol məhz budur. Gördüyünüz kimi ayrıldı. Bu şaybanı dəyişəndə Muftanı Silxanda, gördüyünüz kimi bu Mufta düz durur. Yəni bunun bu şayba bu Muftanı sentrovkada saxlamaqdan ötərədir, yəqin ki elə oldu. Ona görə də Muftanın bu kasavat etməyin səbəbi məhz birinci növbədə şaybadır. Yəqin ki elə oldu. Bunu yəni çoxumuz yen deyirəm, bu Muftanı dəyişəndə şaybasını dəyişməli. Yenilədim. Ona görə də şaybana mütləq dəyişmək lazımdır ki. Görürsünüz ki, burada görürsünüz, yəqin ki görsənir. İlan yerləri var. Bular normaldır. Dədim ki, niyə? Çünki qaz verəndə mufta açılır. Mufta açılanda da bu muftanın bu hissələrini sentrovkada saxlamaqdan ötrə. Şayba lazımdır ki, qaz verəndə mufta eyni səviyyədə açılsın. Yəni muftada bu qaz verəndə Biri belə açılsın, biri belə açılsın olmasın deyədi, de həmin şayba ki, bu şayba qoyulub ki, muftaqaz verəndə eyni səviyyədə açılsın, bağlansın, eyni mənzilə verəndə açılsın, bağlansın. Bunun üçün nə lazımdır? Əlbəttə ki, arxa tərəfində şayba lazımdır ki. Digər tərəfində gördüyünüz kimi öz qolu var, üç qolu. Çölə tərəfə əyilməyə, yəni imkan vermir. Qalır içəri tərəf, iç tərəfə, içəri tərəfə dəməz. Şayba lazımdır ki, bu gör şayba. Muftanı option düz saxlasın yəqin ki, admdon. Yəni bu şayba mütləqdir. Yəni deyirəm, çoxumuz olur birdən bir var, yaddan çıxsın. Bir də var ki, məlumatın olmasın. Yəni belə deyək. Məlumatı olmayan şəxslər üçün bu videonu çəkib paylaşdım. Əlbəttə ki, məlumatı olanlar artıq bilir. Məlumat olmayan şəxslər üçün. Gördünüz ki, bu şaybanın oynadığı rol məs buftanı düz saxlasın. Yaxından təqdim edim sizə Əyrədi bunu bu qaydada düz saxlasın. Gördüyünüz kimi oynayır. Mufta əyridi, bunu düz saxlasın. Dəqiq aydını olun. Hətta bu şayba staldır. Bəlkə materialdır. Bunu bu qaydada tutanda da səs etməlidir. Yəqin ki səsini eşidirsiz. Yəni bu yenə deyirəm, muftanı düz saxlasın deyə nəzərdə tutulmuş şaybadır. Yəqin ki aydını oldu. Ola bilər, bunda məlumat olmayan var. Məlumat olmayan varsa, mən bilməyə görə bu videodan faydalanıb bilərlər. Yenə yəni, deyirəm, muftdan dəyişəndə şaybanda dəyişmək mütləqdir. Çox da bahalı bir şey deyil. 2 manat, 4 manat budursa 1 manat bu şaybada onu verdə bu şərbasız dəyişmək məsləhət deyil. Yəni bu şaybanın oynadığı rol muftunu düz saxlasın. Yəqin ki, elə oldu. Yəni bunu dəyişməsən. Bu şaybanı demirən mühərrikə daha zəif olacaq. Belə deyim sizə, mühərrikin gücünü yüzdə harda yüzdə 80%-ni, yəni verəcəy. Yüzdə siz 90 20%-ni siz, yəni bu şaybanı dəyişməsəz mühərrikin 20%-ni itirir itirmiş olacaqsınız. Ola bilsin daha çox, ola bilsin 30%. -i. Çünki muftaq texnikanın gücünü təqdim edir. Belə deyən, mufta əsas muftadır. Mufta yildisə, mufta düz olmadısa texnika normal getmir. Elə də durcba. Dəyiyim ki, görürsüz canında var kompressiv maşinədir. Hər şey öz yerindədir. Qəşənglə rəqloqqa verilib. Amma ki, kötü edirirsən, qaz verirsən, kötü fonu dirəndən sonra başlayır muftanın içində fırlanmağa. Sanki ruçnikdədir. O qaydada səs çıxadır. Muğau səsim mən ağzımdan çıxarda bilərəm. Yəni çəpi diriyəndə ho səs edir. Amma çəp fırlanmır. Yəni o deməkdir ki, mən bir az bir az qabaq təqdim etdim. Mufta normal açılmır. Həmin şaybada xarab olduğuna görə mufta normal açılmır. Mufta da öz peredosuna həm dəyir, həm dəymir. Ona görə də gücün 80%-ini və yaxud 30%-ini itirir. Yəqin ki, elə oldu. Yəni bu şayba mütləqdir. Bu şaybanı muftdan dəyişəndə həmişə dəyişin. Yəqin ki, adın oldu, yəqin ki, çoxunda maraqlıdır ki, belə götürürsən muftdan olur ki, bu muftda yoxdur axı belə eləyirik. Məsələn, məsəl deyirəm. Çoxumuz da, yəni bu bu düşüncədə çoxumuz varıq ki, usta muftdanı dəyişdi. Amma muftda da belə bir şey yoxdur. Yəni usta buna diqqətlə fikir verir bu hissələri ki, gəh dəyir, gəh dəyimi. Gəh dəyir, gəh dəyimi. Amma usta bilir ki, bunda problem var. Yəqin ki, adın oldu. Bu problem birinci növbədə şayvada olur. Yəqin ki, elə oldu. İkinci növbədə kalenval əyri olanda olur. Kalenvalın da əyilməyin səbəbini mən bilimiə universitetdə demişəm. Burada olmalı, nə deməsə təqdim edəcəm. Bu hissədə görürsüz, vurul vurulan yerlər var. Yəni ki, baradakla qoyub çəkişlə vururlar. Çəkişlə vuranda da kalenval deformasiya götürür. Yəqin ki, elə oldu. Məndə indi kalenval var siz təyidimi alacağam. Bu gördüyünüz kalenval bu hissədə şatonun dibində tulka vurulan hissədə deformasiya götürür. Deformasiya götürdüyünə görə birinci növbədə çep o deyirsiz qaz tixidə çep fırlanır və ya xot starteli dartanda çep fırlanır. Belə bir şeylə varsa birinci növbədə açmaq lazımdır. Açıb baxmaq lazımdır. Açandan sonra necə bilmək olur? Onu da mən sizə deyim muftavarəsində. Muftay üstündə də heç açmamısınız. Option belədir. Mufta üstündədir. Start ilə dartırsınız. Start ilə dartanda muftaya diqqət eləyin. Start ilə dartanda mufta yuxarı aşağı gedirsə bu qaydada yenə kəlin oldu. İstər istəməz onun bildirəcəyim mümkün deyil. Start ilə dartanda yuxarı aşağı çıxacaq. Orta mufta isə yuxarı aşağı çıxırsa, deməli kalenval əyridir. Dəgincə edin. Bunun ziyanı var dəs sızırsız, yəni ziyanı çox da qədər yoxdur, yəni ziyanverici bir şey ola bilsin, ola bilsin deyirəm bunu. Yağılamasın. Ola bilsin yağ nas olsun, çarkını, ağ çarkını, şestenyasını xarab eləsin. Ola bilsin deyirəm. Yox, şestenyeni xarab eləməyib çoxdan da belədir. Yağ eləyirsən də işlədirsiz ta ə, val dəyişilənə kimi. Amma normalda dəyişsəz daha yaxşı olar. Çünki qüsur var mühərrikdə. Naysə o sizin şəxsi işinizdir. Yəni çox da o qədər ziyan veris ki, verəsi bir şey yoxdur. Sadəcə o yağlıyırsa normal. Yağ kəsilmirsə onda heç şey bir yaxşılığı yox. Yağ yağlamırsa, yəni kolenvalqolu bu hissəsi çox əyridir, çox əyrə olduğuna görə nasusun yanında olan şesteni bu yana gəlir, qabaq gedir. Bu yana gedir, gəlir, gəlir qabaq gedir. Həm dəyir, həm dəymir. Ona görə də bu cür problem olur. Yəqin ki aydın oldu. Yəqin ki bu videodan nəsə məlumat ala bildiniz. Belə əziz izləyicilər, yəqin ki, video axırkı min baxdı. Yəqin ki, nəsə məlumat ala bilmədiyiniz. Beldir. Çox da olmasa məşəkkilə bir azcə məlumat verə bilim. Yəni, əgər sizin texnikanızda bu cür problem varsa, yəni bayaq dedik kimi, startil dərtanda çevrəlanırsa, birinci növbədə əlbəttə ki, qələm kalemval, vala baxmaq lazımdır. Əgər qələm val əyridirsə, startil dərtanda tip dövr edəcək ə dövrəlirsə birinci növbədə kalenvala baxırsınız. Əlbəttə ki, açanda siz birinci növbədə muftada görsəcəksiniz. Görəcəksiniz. Yəni muftada muftaya da baxsas daha yaxşı olar. ola. Ola bilsin muftada da qırıq var. Və olsun çəpin qapağını açandan sonra orada görəcəksiniz. Mufta xarabdı yoxsa kalenbal özü əyridir. Yəqin ki əyridir. Aydın oldu. Kalenvalın da əyriliyi bəz dedim kimin paradoks çəkişdi. Və olsun Çox da söhbəti uzatmıram, həmişə olduğum kimi, ə, kanalıma abunə olmağınız, zərin və ya like deməsindən də istifadə etməyi unutmayın. Hər atdığınız bir like kanalımı 5 qəd irəli aparır. Mən bunu silgiz etmirəm. Yəqin ki, elə oldu. Özünüzə bəğət olun. Qismət olsa növbəti videoda görüşməyədən. Hələlik.